Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 26 aprel 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Maşallah olsun, əsl damazlığa yararlı. Gördüyünüz bu simental mələzdir, mal sahib deyir. Altında super simental cinsindən olan erkək balası var. Yəni erkək bala ilə də mal sahib deyir. Buyurun, baxın əzizləyicilər. Maşallah olsun. Ana da bala da göz qabağındadır. Buyurun, baxın əzizləyicilər. 18 gündür doğub. Altında yəni 18 günlük erkək balası var. Gördüyünüz kimi də sağımdır, mal sahibdir, sakit maldır, fağır maldır, südü yağlıdır, zığlıdır. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu simental mələzi mal sahib deyir. Gün ərzində səhər axşam 2 evniyə 12 litr təmiz süd verir. Mal sahib deyir, kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə südünü saxsın, yoxlasın, fağırlığına, sakitinə baxsın, sonra alsın. Qiyməti mal sahibi 3700 manata deyir. Real alıcı olsa aşağı yeri var. Ondan nəzərə çatdırım bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkürlər.